Hörmətli izləyicilər, videonu bəyənərək bizə dəstək ola bilərsiniz. Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın yenidən ölkə prezidenti vəzifəsinə namizədliyini irəli sürməsi üçün heç bir maneə yoxdur. Bunu Türkiyənin Milliyətçi Hərəkat Partiyasının lideri Dövlət Bahçalı deyib. Bahçalı 2023-cü ilin iyun ayında keçiriləcək seçkilərdə Hakim Ədalət və İnkişaf Partiyası ilə MHP-nin birləşdiyi Cümhur İttifaqının namizədinin Ərdoğan olduğunu bildirib. Bizim prezident namizədimiz bəllidir. O da Rəcəb Tayyip Ərdoğandır. İnanıram ki, 2023-cü ilin iyununda keçiriləcək seçkilərdə cənab Ərdoğan böyük fərqlə qalib gələcək və Cümhur İttifaqı yeni bir zəfərə imza atacaq. Fevralın 7-si Fransa prezidenti Emmanuel Macron Rusiya lideri Vladimir Putinlə danışıqları aparmaq üçün Moskvaya səfər edib. Görüşdə əsasən Avropada təhlükəsizlik məsələləri, Ukrayna ətrafında yaranan gərginlik, eləcə də Qarabağ məsələsi müzakirə olunub. Rus mediasının verdiyi xəbərə görə liderlərin görüşü zamanı bir neçə məqam diqqət çəkib. Bunlardan biri Kremllə Putin və Macronun arxasında danışıqlar apardığı masanın uzunluğu olub. Bildirilir ki, masanın uzunluğu azı 10 metr təşkil edib. Masanın qeyri-adi uzunluqda olması isə koronavirus pandemiyası ilə əlaqədar olaraq epidemioloji təhlükəsizlik məsələləri ilə əlaqələndirilib. Buna baxmayaraq, görüşdən fotolar sosial şəbəkələrdə müzakirələrə və zarafatlara səbəb olub. Nəticədə liderlərin görüşü ilə bağlı çox sayda kəpslər yarandı. Görüşlə bağlı diqqət çəkən məqam Putinə Macronun bir-birinə sən olaraq müraciət etməsi olub. Əgər Ukrayna NATOya qəbul edərsə və hərbi yolla Krımı qaytarmağa cəhd edərsə, Avropa ölkələri avtomatik olaraq Rusiya ilə hərbi münaqişəyə cəlb olunacaqlar. Bunu Rusiya prezidenti Vladimir Putin Fransalı həmkarı Emmanuel Macron ilə danışıqlardan sonra keçirilən mətbuat konfransında deyib. Onun sözlərinə görə, belə bir münaqişədə qalib tərəf olmayacaq. Həmçinin Putin qeyd edib ki, nə o, nə də Macron hadisələrin bu cür inkişafını istəyir. Ukraynanın keçmiş prezidenti Petro Poroshenko Rusiya lideri Vladimir Putinin ona siyasi sığınacaq verməyə hazır olduqlarına dair açıqlamasını şərh edib. O bu barədə sosial şəbəkədə bildirib. Vladimir Vladimiroviç nəhayət başa düşsün ki, biz bunu Ukraynada özümüz həll edəcəyik deyə Poroshenko qeyd edib. Qazaxıstan prezidenti Kasım-Jomart Tokayev ölkənin birinci prezidenti Nursultan Nazarbayevin Qazaxıstan Xalqları Assambleyası və Təhlükəsizlik Şurasında ömürlük sədrliyi ləğv edən qanunvericiliyə düzəlişlərini imzalayıb. Həmçinin ölkənin daxili və xarici siyasəti ilə bağlı qərarları Nazarbayev ilə əlaqələndirmək zərurəti də artıq ləğv edilib. Bu Qazaxıstanın bəzi konstitusiya qanunlarına dəyişikliklər və əlavələr edilməsi haqqında Qazaxıstanın konstitusiya qanunu layihəsində nəzərdə tutulub. Qeyd edək ki, qanun layihəsinin əvvəlki variantında Nursultan Nazarbayevə bu ömürlük hüquq verilmişdi. Qazaxıstan parlamenti və onun palataları qarşısında çıxış etmək, ölkə üçün vacib məsələləri müzakirə edərkən hökumətin iclaslarında çıxış etmək, Qazaxıstan Xalqları Assambleyasının rəhbəri, Qazaxıstan Təhlükəsizlik Şurasının sədri, Qazaxıstan Konstitusiya Şurasının üzvü olmaq. Qazaxıstanda baş verən ixtişaşlar zamanı Arman Diki kimi tanınan kriminal avtoritet Arman Cumageliyev və qruplaşması Almatı sakinlərini qaçıraraq zorakılığa məruz qoyublar. Bu barədə Sputnik Qazaxıstan məlumat yayıb. Qeyd olunur ki, ümumilikdə yanvarın əvvəlində Qazaxıstanda ixtişaşlar zamanı qruplaşma 24 nəfəri qaçırıb. Onlardan biri ölüb. Qazaxıstan Baş Prokurorluq və Daxili İşlər Nazirliyinin yaydığı məlumatlara görə Almatı şəhərinin 12-ci şəhər xəstəxanasında Armen Cumageliyevin dəstəsinin üzvləri polisi şiddətlə döyərək onun xidməti silahını götürüblər. Qeyd edək ki, Qazaxıstanda yanvar hadisələri zamanı saxlanılan Cumageliyevin Almatıdakı İstintaq Təcridxanasından qəfil yoxa çıxdığı da bildirilmişdi. Mediada onun güya sərbəst buraxılması və ya naməlum istiqamətə aparıldığı barədə məlumatlar yayılmışdı. Xatırladaq ki, Arman Diki yanvarın 7-si Almatı şəhərində saxlanılıb. 2 saat yarım əvvəl danışdıq. Prezidentimizin vəziyyəti yaxşıdır. Bunu Türkiyə Prezidenti Administrasiyasının sözcüsü İbrahim Kalın deyib. İşinin başındadır, danışırıq. Həkimlər 2-3 gün içində nəticənin negativ olacağını bildirir. Lazımı təlimatları verir ki, işlərdə ləngimə olmasın. Prezidentimizin iş axarı və tempi var. Ona uyğunlaşmağa məcbursunuz. Tətili boş-boş oturmaq kimi nəzərdə tutarsınızsa, o mənada bir tətilimiz yoxdur. İşini izləyən və işinə sadiqdir. Lider belə olanda komandası da özünü buna uyğunlaşdırmağa məcburdur deyə Kalın bildirib.
Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell Amerika Birləşmiş Ştatlarının Rusiyanın Ukrayna sərhədində qüvvələr cəmləməsi ilə bağlı narahatlığını bölüşdüyünü və regionun soyuq müharibədən sonra ən təhlükəli dövrünü yaşadığını bildirib. Vaşinqtonda səfərdə olan Borrell, ABŞ dövlət katibi Antony Blinkenlə ikitərəfli görüşdən sonra ortaq mətbuat konfransı keçirib. Bölgənin son günlər Rusiyanın yaratdığı geosiyasi gərginliyin təsiri altında olduğunu bildirən Borrell, Rusiya ilə Ukrayna arasındakı böhranın mərkəzində enerji məsələsinin dayandığını bildirib. Avropanın enerji mənbələrini ən qısa zamanda diversifikasiya etməli olduğunu vurğulayan Borrell, Avropada enerji istehlakının daha çox qaz və kömürə əsaslandığına və bunun bərpa olunan enerjiyə keçid üçün yaxşı göstərici olduğunu qeyd edib. Rusiyanın Ukrayna sərhədində hərbi cəhətdən güclənməsinin yaratdığı risklərlə bağlı ciddi narahatlığımızı bölüşürük. Mənim fikrimcə, biz soyuq müharibədən sonra Avropanın təhlükəsizliyi üçün ən təhlükəli dövrü yaşayırıq. Lakin biz diplomatiya üçün hələ də zəmin olduğuna inanırıq deyə Borrell qeyd edib. Borrell 140 mindən çox əskərin müstəqil bir ölkənin sərhədlərinə yerləşdirilməsinin hər cəhətdən təhlükə yaratdığını və bunun böyük risklərindən qaçmaq üçün səylərin artırılmalı olduğunu vurğulayıb. Yanvar ayında dünyada yeni koronavirüsə 90 milyon yoluxma halı qeydə alınıb. Bu 2021-ci ilin dekabr ayı ilə müqayisədə 3,6 dəfə, keçən ilin yanvar ayı ilə müqayisədə isə 4,7 dəfə çoxdur. Beləliklə, yanvar ayında planetdə pandemiya maksimum səviyyəyə çatıb. Təkcə son həftədə dünyada 22 milyon koronavirüsə yoluxma faktı qeydə alınıb. Bu virus yayılan dövrdən indiyə qədər ən böyük göstəricidir. Ancaq artıq bir sıra ölkələrdə yoluxma halları azalmağa başlayıb. Pakistanın baş naziri İmran Xan fevralın sonu Rusiyaya səfər etməyi planlaşdırır. Bu barədə məlumatı öz diplomatik mənbələrinə istinadən The Express Tribune qəzeti yayıb. Baş nazirin Rusiyaya səfəri fevralın 23-25-i baş tuta bilər. Qəzet yazır ki, İmran Xan Pakistanın 20 ildən artıq müddətdə Rusiyaya səfər edən ilk hökumət başçısı olacaq. Qərb ölkələrində Rusiyanın Ukraynaya gözlənilən hücumu ilə bağlı yayılan saxta məlumatlarına münasibət bildirən Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zakharova sensasiyon açıqlama verib. Zakharova onları NATO deyil, nasist adlandırmağı təklif edib. Onları NATO adlandırmaq böyük şərəfdir. Rusiyanın Ukraynaya qarşı psevdo-aqressiyası ilə bağlı saxtakarlıqla etdikləri əməllərdən sonra onlar nasistdirlər deyə Zakharova bildirib. ABŞ Dövlət Departamenti ötən il avqustun 26-sında Əfqanistanın paytaxtı Kabildəki Həmid Kərzay Beynəlxalq Hava Limanında partlayış törədənlərlə bağlı məlumat verənlərə mükafat təyin edib. Mükafatın dəyəri 10 milyon dollardır. Bundan başqa Dövlət Departamenti IŞİDin Xorasan qolunun lideri, Əfqanistandakı bütün hücumlardan məsul olan Sənaullah Qafarinin də axtarıldığını bildirib.